Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Təqaüdçü General Arşavir Qaramyan Ermənistanda erkən parlament seçkilərində sona çatan səsvermə fonunda sərt küçə qarşı durması elan edib Oxu24.com xəbər verir ki, bu barədə Qaramyan Facebook'da yazıb. Nəticələrdən asılı olmayaraq seçkilərdən sonra şiddətli küçə davası gözlənilir. Qalib o andan etibarən dominant mövqe tutan tərəf olacaq deyə Qaramyan bildirib.